Valideyn elə etməməlidir ki, uşaq onunla rəqabətə girsin. Uşaq valideyni özünə rəqib görür. Dəhşət deyir, mən bunun şahidi olmuşam. Kiçik qardaş böyük qardaşa rəqib olub həyatda. Qabil-qabil məsələsi. Bəli, böyük qardaş valideyn kimi idi, onları boya başa çatdırmışdı və elə bir məqam gəldi ki, o kiçik qardaş böyüdü. Böyük qardaş təəssüflər olsun ki, funksiyasını, rolunu yaxşı icra edə bilmədi. Başladı ona qarşı aqressiv hərəkət eləməyə çalışdı. Məsuliyyət böyükdədir əzizim. Məsuliyyət böyükdədir. Cavabdeh böyükdür. Böyük ona görə böyükdür. Bizim professor deyir ki, böyüklər böyükdürlər. Mübtəda xəbər eynidir, amma fərqli mənalardır. Taftologiya deyil bu, təkrar deyil. Böyüklər böyükdürlər. Sənə ona görə böyük deyirlər ki, məsuliyyət sənin üzərindədir. Kiçik-kiçikdir də. Böyük kiçiyə himayədarlıq eləməlidir. Xüsusilə şərqdə Pərviz Qasımov dostumuz deyir. Şərq himayəçidir, qərb individualistdir.